Güləşmə ən qədim fiziki mübarizə növlərindən olub, çox maraqlı tarixə malikdir. Onun mənşəyi barədə bir çox nəzəriyyələr mövcuddur. Bəzi tədqiqatçılar güləşin inkişafında dinin və ilahi qüvvələrə sitayişin böyük əhəmiyyətini qeyd edir. Digərləri güləşin meydana gəlməsini insanın hərəkətə can atması kimi təzahür edən bioloji hal ilə əlaqələndirir, başqaları isə bu məsələyə ideoloji fəlsəfi baxımdan yanaşırlar. Lakin ən doğru, düzgün nəzəriyyə müxtəlif fiziki hərəkət növlərinin meydana gəlib inkişaf etməsi, insan cəmiyyətinin mədəniyyət və məişət şərtlərinin inkişaf qanunu uyğunluqları ilə bağlıdır. Ehtimal etmək olar ki, fiziki qüvvənin, cəhdliyin, çevikliyin, təkbətək mübarizənin ayrı-ayrı fəndlərinin insanın həyat tələbatını ödəmək və onu qida ilə təmin etməkdə mühüm bir vasitə olduğunu dərk etdikdən sonra güləşmə meydana gəlib. Bu prosesdə qazanılan təcrübə nəsildən nəsilə keçib. İnkişafın müəyyən mərhələsində insanın fiziki cəhətdən kamilləşməsində və onda qiymətli əməli vərdişlərin yaranmasında güləşmənin çox mühüm rol oynadığı dərk edilib. Güləşin geniş yayılan növlərindən biri də sərbəst güləşdir. Bu növ dünyada rəsmi olaraq İngilis güləşi kimi qəbul olunub. Ölkəmizə gəldikdə idmandan, ənənəvi və qədim idman növlərindən danışanda ilk növbədə yadımıza güləş, o cümlədən güləşin sözü gedən növü düşür. Bu heç də təsadüfi deyil, çünki Azərbaycanın bütün dövrlərdə məşhur sərbəst güləşçilər olub. Keçmiş Sovet dövründə idmanın bu növü üzrə təmsilçilərimiz SSRİ yığma komandasının tərkibində müxtəlif mötəbər yarışlarda iştirak edərək layiqincə çıxış ediblər. Təsadüfi deyil ki, Azərbaycanın adı bu gün dünyanın aparıcı güləş ölkələri sırasında çəkilir. Statistik rəqəmlərə nəzər salsaq görərik ki, dünyanın ən möhtəşəm idman tədbiri olan Olimpiya oyunlarında əldə etdiyimiz qələbələrin əksəriyyəti məhz güləş növünün payına düşür. Qeyd etmək yerinə düşər ki, dünya çempionatı yarışlarında qızıl medal qazanan ilk Azərbaycan sərbəst güləşçisi isə Aydın İbrahimov olub. O, 1963-cü ildə Bolqarıstanda keçirilən yarışda fəxri kürsünün ən yüksək pilləsində qərarlaşıb. Müasir dövrdə də Azərbaycan dünyada idman ölkəsi kimi tanınır və bu nüfuzda güləşçilərimizin uğurları beynəlxalq arenalarda əldə etdikləri nəticələrin böyük rolu var. Azərbaycanda əsasını Ulu Öndər Heydər Əliyevin qoyduğu və Prezident İlham Əliyev tərəfindən davam etdirilən idman siyasətinin idmançılarımıza göstərilən həssas münasibətin nəticəsidir ki, digər idman növləri kimi güləş məktəbi də getdikcə inkişaf edir. Güləşçilərimiz yeni-yeni zirvələr fəth edirlər. Bu məqamda son illər ölkəmizdə populyarlıq qazanan sərbəst güləşçilərimizdən də qısa söz açmaq yerinə düşər. Qadın idmançılarımızdan Sona Əhmədli, Nadiya Cementsova, Yulia Radkeviç, Maria Stadnik, Kişi güləşçilərimizdən isə İqbal Hacızadə, Kənan Quliyev, Teymur Məmmədov, Şərif Şərifov və Naxçıvan Güləş Məktəbinin yetirməsi Hacı Əliyev. Təcrübəli idmançının əsas uğurlarından danışmalı olsaq, 2010-cu ildən Azərbaycan yığmasında çıxış edən Hacı Əliyev 2014, 2015 və 2017-ci illərdə dünya çempionatının qalibi olub. Aktivinə Avropa çempionluğunu da əlavə edən Hacı Əliyev o cümlədən 2015-ci ildə 1-ci Avropa oyunlarının və 2016-cı ildə 31-ci yay Olimpiya oyunlarının bürünc medalının sahibidir. İdmançımız tərəqqi medalı Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. O, həm də 2014, 2015 və 2016-cı illərdə Gənclər və İdman Nazirliyinin təsis etdiyi ilin ən yaxşıları mükafatına layiq görülüb.
Onu da əlavə edək ki, təmsilçimiz cari mövsümdə karyerasında növbəti uğura imza atıb. Belə ki, Hacı Əliyev Tokyo 2020 yay olimpiya oyunlarında 65 kilogram çəki dərəcəsində çıxış edib. İdmançımız 8-də 1 final mərhələsində Senegallı Adama Diattanı, 4-də 1 final mərhələsində Qazaxıstanlı güləşçi Daulet Niyazbekovu, 2-də 1 finalda isə Hindistanlı Bajrang Bajrangu məğlub edib. Sərbəst güləşçimiz son sınağında Yaponiyalı güləşçi Takuto Otogura ilə qarşılaşıb. Mübarizəli final duelində məğlub olan Hacı gümüş medal əldə edib. Gələk bugünkü buraxışımızın əsas hissəsinə. Verilişimizin əvvəlində də qeyd etdiyimiz kimi, bugün güləşin məşhur sahəsi olan sərbəst güləşdən danışacağıq. Bizə isə bu mövzuda Naxçıvan Muxtar Respublikası Güləş Federasiyasının məşqçi müəllimi Hikmət Hüseynov kömək edəcək. Hər vaxtınız xeyir olsun, Hikmət müəllim. Hər vaxtınız xeyir. Bildiyiniz kimi, Muxtar Respublikada yeniyetmə və gənclərdə güləşə maraq olduqca böyükdür. Axı, bir çox uğurlarımız məhz bu idman növü ilə bağlıdır. Əlbəttə, güləşin bu səviyyəyə gəlib çatmasında böyük rol oynayan məktəblər də var. Məhz onların yetişdirdiyi güləşçilər daha sonra klub və cəmiyyətlərə, oradan isə yığmalara cəlb olunaraq püxtələşirlər. Qısası, məktəblər bir növ sağlam xammal hazırlayır. Bəs Naxçıvan Güləş Məktəbinin fəaliyyəti haqqında danışmalı olsaq. Naxçıvan Muxtar Respublikası Güləş Məktəbi 1989-cu ildən tikilərək idmançıların istifadəsinə verilmişdir. Məktəbimizdə sərbəst və Yunan-Roma güləşi üzrə məşqələr keçirilir. Məşqələr həftənin 1-ci, 3-cü, 5-ci günləri, bir də 2-ci, 4-cü, 6-cı günləri müxtəlif saatlarda həyata keçirilir. Məktəbimizə əsasən 9-10 yaşından olan idmançıları cəlb edirik. Və həmən idmançılarımız iftazlıq qrupu 1-ci ilə qəbul olunurlar. Artıq ildən ilə keçdikdən sonra idmançılarımız iftazlıq qrupu 2-ci il, təlim məşq qrupu 1-ci il, təlim məşq qrupu 2-ci il, 3-cü il və 4-cü illərə keçirirlər. Bunların hər birinin keçirilməsində sınaq imtihanları həyata keçirilir. 16 yaşına çatdıqdan sonra isə idmançılarımız artıq məktəbdən çıxıb, fəaliyyət göstərən cəmiyyətlərdə və klublarda öz güləşlərini davam etdirirlər. Məktəbimiz bir çox uğurlara imza atıb, yaranan gündən ta ki bugünə qədər. İstər Naxçıvan şəhər birinciliklərində, istər Muxtar Respublikada keçirilən birinciliklərdə, Azərbaycan birinciliklərində, beynəlxalq səviyyəli turnirlərdə idmançılarımız öz sözlərini deyir, Naxçıvanın güləş adını yüksəklərə qaldırırlar. Ən əsas, 4 xüsusiyyət idmançılarımızda, güləşçilərimizdə olmalıdır. 1. Fizika hazırlıq, 2. Taktika hazırlıq, 3. Texnika hazırlıq, 4-cü isə psixoloji hazırlıq. Bu 4 saydığım amillər idmançılarda olmalıdır. Əgər onların hansısa biri idmançıda çatışmırsa, həmən idmançı demək olar ki, yüksək nailiyyətlər əldə edə bilməz. Ona görə də biz məşqçilərin üzərinə düşən ən ümumdə vəzifələrdən biri idmançılarımızı tam şəkildə hazırlayıb onları yarışlara çıxartmaqdır. Hikmət müəllim, indi isə gəlin keçək bu idman növünün sirlərini öyrənməyə. Yarış zamanı mübarizə xüsusi bir ərazidə keçirilir, hansı ki, həmin yerə güləş xalçası deyilir. Gəlin izləyicilərimizi həmin zona haqqında ətraflı məlumatlandıraq. Güləş xalçamızın tam 12-nin 12 metrədir. Kvadrat şəkildə buradan başlayır. Bu hissiyə qədər. Və eni uzunu kvadratdır, 12-nin 12-yədir. Döşəyimizin gördüyümüz qırmızı xətti var. Bu xəttin çöl tərəfindən, başlanğıcından bu hissiyə qədər və ümumiyyətlə dairə
9 metrdir çöldən çölə. Qırmızı xəttin eni 1 metrdir. Bu gördüyümüz təlim məşq toplanışları üçün nəzərdə tutulandı. 3 rəngdən ibarətdir gördüyümüz kimi mavi, qırmızı, sarı. Ancaq indi beynəlxalq yarışlarda həmən bu döşəklərimiz 2 rəngdən ibarət olur. Tünd, mavi və narıncı rəngdən. Gördüyümüz bu xəttə, qırmızı xəttə təhlükəli ərazi deyirik. Demək, idmançılar həmən gördüyümüz bu təhlükəli xəttdən addımlayıb çölə çıxdıqda artıq yarış dayandırılır, rəqibə bir xal verilir. Əgər idmançı özü avtomatik olaraq güləşən zaman, əgər gəlirsə ki, döşəkdən kənara çıxsın, qırmızı ərazinin, təhlükəli ərazinin üstünə yaxınlaşdıqda yenidən dönərək dairənin içinə qayıdır. Ki, və güləş başlayır davam eləməyə. Hikmət müəllim, tələbələriniz də gəldiyinə görə keçək buraxılışımızın ikinci hissəsinə. İdman növünün bir-birindən fərqləndirən xüsusiyyətlərindən biri də geyim formasıdır. İstərdim ki, verilişimizin ənənəsinə uyğun olaraq güləşçilərin geyim forması haqqında məlumat verəsiniz. Qurbanov Rzeyev, yaxınlaşın döşəyin ortasına. Demək, idmançılarımız iki geyimdə olur. Birinci, qırmızı. İkinci, mavi. Bunların bu formada olmaqları mütləqdir. Və bunların ayağında olan ayaq barisovkaları vardır. Ayaq barisovkaları fərqli rəngdə ola bilər. Yəni, ona heç bir məhdudiyyət qoyulmur. Yalnız idmançıların geyim trikoları, adlandırdığımız güləşin geyim trikoları, qırmızı və mavi rəngdə mütləq olmalıdır. Bunun da olma səbəblərinin ən başlıcası ki, yarışlar gedən zaman adı birinci çəkilən idmançımız qırmızı geyimdə döşəyə çıxır, ikinci çəkilən idmançımız mavi geyimdə. Burada əsas məqsəd hakimlərin, həmən bu idmançıların həyata keçirdikləri xalların dəyərləndirilməsidir. Hakimlərimizin biləklərində, sağ biləyində, mavi, sol biləyində isə qırmızı rəngdə qolçaqlar olur ki, həmin öz əllərinin işarəsi ilə, qolçaqların rəngi ilə də idmançıların həyata keçirdikləri fəndləri qiymətləndirib dəyərləndirirlər. Populyar idman növü olan güləşin öz qaydaları var. Döyüşün müddəti, texnikaların istifadəsi üçün verilən vaxt, periodlar arasında yarım dəqiqə istirahat və digərləri. Gəlin davamını, Hikmət müəllim, sizin dilinizdən ətraflı şəkildə eşidək. Bütün idman növlərində olduğu kimi güləşin də vaxt məhdudiyyəti vardır. Yəni, zamanla güləş güləşilir. Böyüklər arasında güləş 3 dəqiqədən olmaqla 2 hissədən həyata keçirilir. Yeniyetmə gənc katetlərdə isə 2 dəqiqədən olmaqla yerinə yetirilir. Və hər demək, birinci hissənin sonunda 30 saniyə istirahat verilir. 30 saniyənin verilməsində əsas məqsəd çox adam onu başqa cür dəyərləndirilir. Xeyr, orada həm idmançının istirahatı üçün onun bədənində olan təri silinməsi və ən əsası isə onun məşqçisinin ona verəcəyi tapşırıqlardır. Ki, hansı qaydada artıq o güləşməlidir. İkinci hissədə onun güləş tempini onun məşqçisi həmən
idmançıya izah eləyir. Aymat Hüseyin, İlker Alıcan, buyurun ortaya. Dururuq burada. Demek biz birinci göstəririk sərbəst güləşdə tək qol bedroların həyata keçirilməsini. Tuturuq bir əl qolda, bir əl üstdə tuturuq. Demek sağ ayaq, ayağın yanına, sola davan arxaya dönüb otururuq, çəkirik. Bizə bunda tək qol bedro deyirlər. İkinci fəndi həyata keçirək, dəyirman fəndini. Tuturuq, işləyirik, giririk və çəkib vururuq. Üçüncü hərəkətimiz arxaya keçmə hərəkətidir. Qolun altından işləyirik, o keçirik, yatırırıq, otururuq. Güləşimiz iki yerdə həyata keçirilir. Bir ayaq üstə, bir də parterdə. Əyləşək parterə. Əyləşək. Buna deyirik nakat, güləş. Dilində bayaqda da ki, bel üzərindən, baş üzərindən fırlatma. Atırıq, tabanımızı dönürük və bunun xalı iki xaldır. Qiymətləndirilir. Buyur, qəyçi fəndini həyata keçiririk. Tam rəqib oturur. Çiyindən yüklüyürük, tabanı attıq və burada artıq həm ayaq üstündən fırlada bilərik, fırlanırıq, atırıq özümüzü. İkinci vəziyyətdə isə baş üzərindən, körpü vəziyyətindən fırladırıq, yığırıq, yüklüyürük, atırıq, mostla götürürük, aparırıq və fırladırıq, dalını davam eləyirik, gedir. Hər bir idman növündə olduğu kimi, güləşdə də qadağan olunan qaydalar var. Bu idman növünə yeni başlayan idmançıya öyrənilməsi vacib olan qadağan olunan qaydalar hansılardır? Buyurun. Demək, izah elədiyimiz kimi, ən əsas məqsəd idmançıda birinci fiziki dözümün olmasıdır. İkinci isə qadağan olunmuş fəndlərdən deyəndə hər idmançı görüşür, tutuşur. Tutan vaxtı, demək idmançı idmançının əlindən, barmaqlarından yapışın. Yapışın bir-birimizin barmağından, barmaqlardan. Bunlar qadağan olunmuş fənddir. Ola bilməz. Çünki hər iki vəziyyət qeyri-aktiv sayılır. Qadağan olunur. Bir, bıraxırıq. İdmançılar güləşən zaman, demək aralı məsafədən onun baş nahiyəsinə demək, vıran zaman ki, vırırsan, vır. Möhkəm yox, şillə ilə elə bir vırırsan. Şillə, şillə, şillə ilə. Şillə ilə vıran zaman dur. Ya üz nahiyəsinə, ya baş nahiyəsinə. Şillə vurulan zaman, həmən dəqiqə avtomatik olaraq hakim saxlayır və xəbərdarlıq eləyir. Ola bilməz. Bunlar hamısı qadağan olunmuşdur. Sonra, deyək, iki əlli tutub bir-birinin boğazından, boğazından iki əlli tuturlar. Başımızı qaldırırıq Bedrov oyununda, vəziyyətində. Boğazından yapışır. İki əlinlə boğazından yapışırsa, bu da qadağan olunmuş fənddir. Hakim icazə vermir. Aralayır onları. Haralayır və yenidən başlayır güləşdirməyə. Sərbəst güləşdə var. Yunan-Roma güləşində isə fərqli cəhətlərdən ən əsası odur ki, Yunan-Romada güləşimiz qurşaqdan yuxarıdır. Qurşaqdan yuxarı keçirilir. Və ayaq nahiyəsinə hücum ola bilməz. Əgər hücum olursa ayaq nahiyəsinə qadağan olunmuş fəndlər kimi qeyd olunur. Bu vaxtı, bu ayağa tutan zaman Yunan-Roma güləşində bu qadağan olunmuş fənddir. Yəni, ayağa heç bir zaman hücum eləyə bilməz. İdmanda texnika mühüm rol oynayır. Bu idman növünə gəlincə, məsələn, Yunan-Roma və sərbəst güləşin bir çox oxşar cəhəti var. Lakin sərbəst güləşin texnikası bir qədər fərqlidir. Sizin bu mövzuda fikirlərinizi öyrənmək maraqlı olardı.
qalxaq. Demək, bu sərbəst güləşdə olan fəndlərdir. Yəni, bütün idmançılar bir-birinin əldən, ayaqdan, beldən, boyundan, bütün bədən üzvlərindən yapışıb hərəkəti həyata keçirə bilərlər. Buyurun, keçin. Yunan-Roma güləşində isə idmançılar üzərində göstəririk, qurşaqdan yuxarı, yəni qurşaqdan yuxarı hərəkətlər həyata keçirilir. Demək, indi isə bir fərqli cəhət onu göstərir ki, sinə üzərindən atılan fənd var ayaq üstündən. Biz alınız onu idmançıların təhlükəsizliyi üçün, biz tam onu müqəvvə üzərində göstəririk, sonra onu hissələrlə idmançılara göstərib həmən fəndlərin icrasını tədbiq olunmasına çalışırıq. İndi isə idmançılarımızdan həmən sinə üzərindən atılan fəndin biz göstərəcəyik, həyata keçirəcəyik. Demək, iki qol yığılır, bağlanır, əlin bağlanma qaydası, ayaq atılır, ayağı bir də qaldırır, qoyuruq yerinə, ayaq atılır onun yanına, onun yanına atılan zaman tam arxaya gidərək möhkəm atılır. Bu fəndimizə biz sinə üzərindən atma fəndi deyirik ki, bunu da idmançıların təhlükəsizliyi üçün ilk baxımdan biz onu bu müqəvvaların üzərində göstərəndən sonra bunları predment elementlərini idmançılara göstərib və onu həyata keçirməsinə nail oluruq. İdmanın idarə heyəti sayılan ədalət sahibləri, hakimləri var. Yarış zamanı hakimlər güləşçilərin hərəkətlərini izləyir və nəticəyə təsir edəcək qərarlar verirlər. Gəlin hakimlərin fəaliyyətindən danışaq. Onların bu idman növündə diqqət ediləsi məqamlarda rolu nədən ibarətdir? Hakimlər əsasən birinci, orta hakim dediyimiz xalçanın üzərində durur. Yan hakim dediyimiz xalçanın sonunda, qutaracağında durur. Bir deyilsə, hakim oturur stolda. Çünki onun qarşısında tablo xalları qiymətləndirir. Yan hakim əlində qırmızı və yaxud göy rəngdə olan xallarla idmançıların xalını qiymətləndirir. Orta hakimdə eyni yarış prosesi zamanı icra olunan fəndləri qiymətləndirir. Lakin burada bir şeyi biz nəzərə alaq və onu qeyd eləyək. Hər üç hakimin yeşil qərarından sonra xallar verilir. Deyək ki, bir hakim bir xala açıbsa, iki hakim ondan razı deyilsə, həmən xal tabloya yazılmır. Yox, əgər iki hakim qərar veribsə, bir hakim eləmirsə, yenə o xal artıq tabloya yazılır. Buyurun, ikimiz gəlin ortaya. Bura. Keçirik bura. Demək, idmançıları biz məşq prosesləri zamanı mən izah elədim və bunlarla biz nəzəri məşğələlər keçirilirik. Nəzəri məşğələrdə keçirilməsində əsas məqsədimiz hakimlik qaydaların idmançılara öyrədilməsidir. Çünki hər bir idmançı öz alacağı xalı bilməlidir. Tutaşırıq, güləşirik, arxaya keçirik. Arxaya keçirik, yatıdırıq yerə. Yatıdan zaman burada artıq iki xal verilir rəqibə. Qalxaq. Güləşirik. Deyək ki, hər hansı bir fənd icra olunur. Ki, hər hansı bir fəndidir. Eyni qaydada kesti arxasına üzü üstə yatıddı.
iki xalqla qiymətləndirilir. Dur. Tək qol bedronu vuraq. Demək bu xal, dörd xal qiymətləndirilir. Məqsəd göydən gəlib tam kürəyi üstə düşdükdə yerə, çünki hərəkət göydən davam olunur, dörd xalla qiymətləndirilir. Tutaşırıq, güləşirik. Deyək ki, Rüstəmov çıxadır çölə rəqibini. Saxlayır hakim, artıq burada göy geyimli idmançıya bir xal verilir. Döşəkdə təhlükəli ərazidir. Həmən bu təhlükəli ərazini keçdikdə bir xalla qiymətləndirilir. Digər buraxılışlarımızda olduğu kimi, istərdik ki, sizə də son və vacib rol oynayan sualımızı ünvanlayaq. Çünki sizdən alacağımız cavab bəlkə də bir çox idmançıda güləşə marağı daha da artıracaq. Bu idman növü ilə məşğul olan və olmaq istəyən insanlara məsləhətiniz nələrdir? Bugün Muxtar Respublikamızda idmana çox böyük diqqət və qayğı vardır. Yeni-yeni idman obyektləri, maddi-texniki bazaları, yenidən qurularaq, əsaslı təmir olunaraq Muxtar Respublikanın əhalisinin istifadəsinə verilibdir. Mən də bir məşqçi kimi həm idmanla məşğul olanlara məsləhətim, tövsiyəm odur ki, turniklərdən, paralel qollardan, idman nərdivanlarından istifadə eləsinlər, öz fiziki güclərini artırsınlar, düzgün qidalanmalarına baxsınlar, əsasən vitaminlərdir, meyvələrdir, bunları düzgün qəbul edib, öz üzərlərinə düşən vəzifələrin öhdəsindən layiqincə gəlməlidirlər. İstər Olimpiya oyunları, istərsə də Dünya və Avropa çempionatlarında üçrəngli bayrağımız ən çox məhz güləşçilərimizin uğurları fonunda qalxıb. Himnimiz səslənib. Ölkəmizdə təkbətək idman növləri içində elit mövqeyini qoruyan güləşin bünövrəsi də möhkəm sütunlar üzərində bərqərardır. Ümumiyyətlə yerləşdiyimiz coğrafi areal da bizdə bu idman növünün zirvədə olmasına zəmin yaradır. Şimallı, cənublu, Qafqaz ölkələrinin əksəriyyətində idman növlərinin ümidəsi güləşdir. Məhz biz də ümid edirik ki, Hikmət Hüseynov və onun kimi təcrübəli məşqçilərin sayəsində Azərbaycan güləşi Naxçıvan və digər bölgələrdə yetişən uşaq, yeniyetmə və gənc güləşçilərin uğurları ilə bundan sonra da dünya idmanında liderliyini qoruyacaq. Biz hələlik sağollaşırıq. Növbəti buraxılışımızda fərqli idman növündə yenidən görüşmək ümidi ilə.